Dünyanın inkişaf etmiş bütün ölkələrində yeni texnologiyaların tətbiqi sahəsinin inkişaf etdirilməsi istiqamətində ardıcıl addımlar atılır. İnformasiya-kommunikasiya texnologiyalarından səmərəli istifadə, çağdaş dövrdə ölkələrin iqtisadi rəqabət qabiliyyətinə əhəmiyyətli dərəcədə təsir göstərir. Azərbaycanın sosial-iqtisadi həyatında mühüm rol oynayan bu sahə, inkişaf səviyyəsinə görə bir çox ölkələrdən fərqlənir. Elmi-texniki inkişaf müharibələrin metoduna da təsirsiz ötüşmür. Mütəxəssislər bildirirlər ki, gələcəkdə müharibələr dövlətlərin nizami orduları arasında deyil, müasir informasiya-kommunikasiya texnologiyaları vasitələri ilə silahlanmış, yüksək hazırlıq görmüş, əsas məqsədi qarşı tərəfin informasiya resurslarını ələ keçirmək və ya nəzarətdə saxlamaq olan xüsusi qruplar arasında aparılacaq. Bəs informasiya və kommunikasiya texnologiyalarının inkişaf etdirilməsinin əhəmiyyəti, vacibliyi nədir? Buna ehtiyac niyə var? Məsələ ilə bağlı Avtosferaza açıqlama verən Milli Məclisin İnsan Hüquqları Komitəsinin üzvü Naqif Həmzəyev deyib ki, informasiya və kommunikasiya texnologiyalarının inkişaf etdirilməsi dövrün və zamanın əsas tələbidir. Hal-hazırda bu sahədə çox böyük inkişaf var və əksər inkişaf etmiş dövlətlər və inkişaf etməkdə olan dövlətlər informasiya və kommunikasiya texnologiyalarını dərindən təbliğ etmək və faktiki olaraq idarə etmədə, müəssisələrdə, fabrik və zavodlarda, həyatın hər bir hissəsində tətbiq etmək və həyatı daha da asanlaşdırmaq yolunu tutublar. Və Azərbaycan da artıq uzun illərdir ki, informasiya və kommunikasiya texnologiyalarının inkişaf etdirilməsində, elektron dövlət layihəsinin uğurla həyata keçirilməsində öncə sıralardan birini tutur. Və bu günlərim Azərbaycan hökuməti çoxlu sayda elektron xidmətlər göstərir və bu da istər-istəməz həm idarə etməni asanlaşdırır, həm şəffaflığı təmin edir, həm vətəndaşların zamanına qənaət edilir. Nəticə etibarilə məhz informasiya və kommunikasiya texnologiyalarının həyatımızda olması hər tərəfli olaraq bizə zaman qazandırır və həyatın keyfiyyətini artırır, eyni zamanda işin keyfiyyətini artırır. Və bu baxımdan da hər bir vətəndaş da informasiya və kommunikasiya texnologiyalarının incəliklərini öyrənməli və öz həyatımızda bunu həmişə tətbiq etməliyik. Əks təqdirdə biz müasir cəmiyyətdən kənarda qalmış olacağıq. Mövzu ilə bağlı Avtosferaza açıqlama verən İnformasiya-Kommunikasiya Texnologiyaları Agentliyinin media ilə iş üzrə baş mütəxəssisi Tural İbadlı bildirib ki, informasiya-kommunikasiya texnologiyalarının inkişafı günümüzün vacib çağırışlarından biridir. İstehlakçılara dayanıqlı və keyfiyyətli xidmət göstərmək öhdəliyi olan telekommunikasiya operator və provayderlərinin şəbəkələri, aparıcı təhlükələr, texniki problemlər və fövqəladə vəziyyətlərin təsirlərinə dayanıqlı, həmçinin belə təsirlərə məruz qalarsa, qısa müddətdə öz fəaliyyətlərini bərpa etmək imkanlarına malik olmalıdır. İqtanın nizamnaməsində də göstərilib ki, agentliyin dövlət və kommersiya sirrinin, habelə məxfilik rejiminin qorunması üçün tədbirlər görmək, həmçinin agentliyin informasiya təminatını təşkil etmiş və onun təhlükəsizliyini təmin etmək vəzifəsi var. Məhz nizamnamə tələblərinə uyğun olaraq agentlik fəaliyyət istiqamətləri üzrə dövlət sirrinin və məxfilik rejiminin, habelə qanunla qorunan digər məlumatların mühafizəsi üçün zəruri tədbirlər görür. Avtomobil dünyasının qabaqcıl texnologiya sistemi ilə təchiz edilmiş və müasir standartlara cavab verən brendi. Sürətin, komfortun, müasirliyin, eleqantlığın və təkmilliyin vəhdəti. Bu, sizin hər səyahətinizdə özünüzü daha da xüsusi hiss etməyiniz üçündür. Hər səfəriniz yeni bir başlanğıc, yeni bir təcrübə və yeni bir dünyaya açılan pəncərə kimidir. Jetur, gələcəyə toxunmağı sevənlər üçün.